İntiqam. İnsanlar bunu istəyir. Açıq savaş. Yetər ki, adam yerinə qoyduqlarım o yerdə dayanıb qala bilsinlər. Təəccüb doğuran seçimlər. Əmrah sayağı bir şeylər duydum. Yəni... Qalma-qala səbəb olacaq kəlmələr. Sizin şərhlərinizə mən reaksiya vermirəm, Ruslan bəy, bu məqamda. Bütün bunlar... Biz səni qəbul etmirik. Birazdan. Hit paradda bu dəfə zövq sınağından Murad Arif keçəcək. Salam, hörmətli tamaşaçılar. Həftənin hit paradı yenidən qarşınızdadır. Bu dəfə də bir qonağım var. Qarşımda bəstəkar, müğənni, aparıcı. Düzdür, hərdən onun bütün bu peşələrini qəbul eləməyənlər də olur. Təşəkkürlər dəvətiniz üçün. Hər suala cavabı olan Arif oğlan bu imtihana yaman hazırlıqlı gəlib. Azərbaycan şov biznesində kimsənin qarşısında gözü kölgəli deyiləm. Kimsədən çəkinmirəm, çəkinəcək yerim yoxdur. Səmimi, hörmətli münasibətdəyəm. Yetər ki, adam yerinə qoyduqlarım o yerdə dayanıb qala bilsinlər. Gəlmişkən, ifalarına həftələrdir ki, ələk-vələk edənlərə mesaj yollamağı da unutmadı. Bəzi adamlar özlərinə borcu bilir nəyəsə təhlil etmək. Mən istəyirəm onlara bildirim ki, mənim bəzi mahnılarımın akordları o adamların bütün külliyyatından daha zəngin və daha dərindir. Gülbadamlar, kimlər? Öz fikirlərində qalsınlar. Bu mənim havamı dəyişmir, bu mənim planlarımı dəyişmir. Sevmirlər ki məni, dünəndən sevməsinlər. Nə itirəcəm, söhbət ondan gedir, nə itirirəm mən? Bəri başdan işini möhkəm tutub, müğənnilərlə müğənni kimi kəllə-kəlləyə gələ bilməyəcəyini bilən Murad, prodüserlik qabiliyyətini işə saldı. Hə, Murad, yaşda boğazlı, başladıq. Burada bir neçə müğənni var ki, ifaçılıqda məndən daha güclüdür. Mən bugün peşəkar musiqi prodüseri kimi danışacağım, çünki mən musiqi prodüseri kimi daha güclüyəm. Onuncu pillədə Nadiri görən Muradın dərdi yaman açıldı. O, Qafarzadənin bu kokteyllərindən baş açmadı. Nadirin yaradıcılığında sistem görmürəm. Hər şey oxuyur və hər şeyi efirdən təqdim eləmək istəyir. Belə olmamalıdır və belə olmaz. Qatma qarışıqdınız? Qatma, bütün janrları göstərmək istəyir. Bilirsiniz, həm kütləyə işləyir, həm elitaya işləyir, həm gündəmə işləyir. Belə olmur. Onun sənətinə şərh vermək mümkün deyil. Mahnını gözəl oxuyur. Yəni ki, indi yaradıcılığında da sistem olsun. Yəni, bir obraz, bir imic tutsun və onu illərlə davam etsin. Nadirin eksperimentlərini xoşlamıram. Mahnısında Zamiqi təkrarladığına eyham vurub, iki məşhuru burun-buruna qoydu. Bu mahnı haqqında deyəcəm, köhnə mahnıdır, gözəl mahnıdır. Aranjimanda Zamiqin kəman mahnısının uğurlarını hədəfləmək istəyiblər. Alınsa, milyonlarla baxılsa, mən Nadir üçün sevinəcəm. Hələlik nömrə 10. Sənli günlərim, sənli günlərim, hicranın rüsalı məni qorxudu. Ayıbları görməkdə mahir olan Murad, Səidənin ən yaralı yerindən yapışdı. Sən demə, Sultan, hitsizlikdən əziyyət çəkir. Bu qızın ifası gözəldir, səsi şirindir, açıq saçıqlığı, epatajı, skandalı. Bütün bunlara rəğmən repertuarı ilə ciddi məşğul olmur sanki. Səidə hit mahnıları tapa bilsə, onları çox gözəl oxuyar. Deyim ki, avtomobildə zövqlə qulaq asdığı mahnısı var, bir tək hərdən arada ona qulaq asdıraq. Niyə, canıma yazıq mahnısı hit oldu ki, milyonlarla dediyin baxışıq ki topladı. Məni tutmadı yəni. Aklın şaşar dostun, düşmana dönüşür. Düşman kalkar dostun olur. Öyle garip bir dünya. Olmaz dediğin ne varsa olur. Növbədə hit parad əhlinin təriflədiyi Mir Yusifdədir. Bilmirik, Mir Yusiflə Əmrahın nə əlaqəsi, amma bu, Arif oğlanın işarəsidir. Let's go! Nömrə 8 Mir Yusif.
Azərbaycan müğənnilərinin bir çoxu üçün həmçinin sənin qarşısında Mir Yusifi tərifləmək prestij məsələsidir. Onlar Mir Yusifi bəyəndiklərini bildirərək savrimenlə görünmək istəyirlər. Murad Arifin belə bir kompleksi yoxdur. Şəxsən mənim zövqlə dinlədiyim mahnıları var. Bu mahnıda onu sevmədim. Amma bu Mirinin mahnısı deyil. Onun etmək istədiyi boğazlar, xırdalıqlar düşmənin əlinə kozır verir. Biz Mirini belə sevməmişik. Əmrah sayağı bir şeylər duydum. Yəni, o havalar gəldi. Yəni, Miri bu sən deyilsən, mənim qardaşım. Bu mahnını heç gərək çıxartmayaydı. Bu sənlik deyil, sən bilirsən, səndən bir də nədir? Pambıqla baş kəsmirəm, sənmi sözlərimdə mahnını heç bəyənmədim. Sən bizi qabaqlayırsan. Parad sakinləri, siz Muraddan bugün tərif gözləməyin. Ay, Əhməd, indi sıra sənindir. Tut gəldi. Mahnı da xoşdur, Əhməd də xoşdur. Problem var. Dərdi nədir? Dərdi nədir? Baxın, onun fakturası, ifası, yaraşığı, istedadı imkan verir. Bu adam risk etməlidir səhnədə. Hətta əgər Faiq Ağayev özünə etalon seçibsə, biz o riski görməliyik, biz görmürük. Hər zaman mülayim, mehriban, xoş. Öz uşağımız, dostumuz, əzizimizi görürük. Mən Əhməddən eksperimentlər, bax, eksperimentdən danışırıq. Əhməd risk etməlidir. Ha, bunu indi eləyin, nə vaq eləyəcəksiniz siz? Ömür gedir, Səni dünyalar qədər, səni dənizlər qədər, səni çox sevirəm, sevdiyim xanım. Altıncı pillədə Eltonun köməyinə adaşı Elton John gəldi. Elton adlı ifaçıları çox sevirəm. Buradan Ekranda da söyləyim onu. Elton John, Hüseyin Əliyevdir. Bu mahnı, bu nəğmə hər zaman dostların Instagramında, fragmentlərdə görürəm. Yavaş-yavaş özüm də sevməyə başladım. Dinlədiyim janr deyil, amma mən də qəbul etdim. Elton özün tamamilə takmış ifaçıdır. Gözəl ifaya görə çox şey bağışlamaq olar. Qəlbimdə sevda var, bir eşq mənimə var. Rəqibi Rəhimə çatanda isə Murad oxumaqdan imtina etdiyi mahnıya elə diaqnoz qoydu ki, rəhimli qəzəblənməsə yaxşıdır. Top 5! Ruslan bu mahnını Nadir mənə göstərmişdi. Gidim studiyada oxudum da, anladım ki, hitlik mahnı deyil, potensialı çox zəifdir. Zənnimdə də yanılmıram. Amma deyəl ki, ona Rəhimlinin sehirli barmaqları toxunanda nə baş verir? Nadir, Rəhim və çox maraqlı gündəmdə olan Bozboş Pictures komandası. Gəlirlər bir araya, qəşşən bir klip çəkirlər. Mahnı yenə də tutmur. Amma layihə olaraq maraqlıdır. Mahnını çox sevmədim, amma sevəcəyim mahnı hazırlanır. Hazırlanır. Təəssüf ki, mənim ifamda yox, Rəhimin ifasında gəlir. Dördüncü pilləyə şov biznesin divasını yüksəldib. Murad Aygün Kazımovaya rəqib axtardı. Tapdıqları isə silsilə dağlar oldu. Azərbaycan pop mədəniyyətinin əl çatmaz zirvəsi. Kimsə də çalışmasın çatmağa. Aygün, Himalay, Comalunguma, Şahdağ belə bir şeydir. Bu insanın 2017-ci ildə qayıdışına uşaq kimi sevindim. Çünki o qayıdırsa, biz də qaynayırıq. Bizdə də nəsə baş verir, sektor dirçəlir. Bu faktdır. Sus çıxartdı, partlatdı. Kristal Xolda konsert etdi, partlatdı. Ardınca cücələrin və bu mahnı, gözəl mahnıdır. Amma mən istəyirəm ki, o qayıdış davam etsin. Yəni, partlat buraları, hey DJ. Aygün xanım, yay gəlir. Yəni, bu lirik romantik mahnı gözəldir. İsmail Əsədov yazıb. Öpürəm onu da, doğrudan ürəyə xoşdur. Amma biz istəyirik, nəsə bir şey olsun, həm şov növrəm, nəsə verə biləcək. Gözləyirik, yəni ki, bunu aygün etməsə də kim edəcək? Bağlayıram,
Azad Şabanov hit paradın qızıl üçlüyündə yer aldı. Mən 3-cü yeri Azad Şabanova, daha çox İsmail Əsədova verirəm. Rus dilli toyların şahzadəsi. Şobiz nə deyirlər? Titul. Titul, yeni titul. Mahnı mənim ruhumdadır da. Mahnı elə bil mən yazmışam. Mənə yalvarma, ürəyim yalvarma. Məni o anlara bir də qaytarma. Közərən eşqim daha alovlanma. Bəstəkar, prodüser müğənni Muradı bu dəfə vəkil Murad əvəzlədi. Arif bu dəfə Ağayevanın düşmənlərini qarşısına alıb məsləhət verməyə başladı. Qaytdım, I'm back now. Tünzal Ağayevanın sənətini sənətdə ona çatmayanlar müzakirəndə mənə səbləşirəm. Mən demirəm, Tünzalə xanım Monserratdı, Luciano Pavarottidir, yeni Şövkət Ələkbərovadır, mən bu sözləri demirəm. Tünzaləyə heç bir vəclə çata bilməyən, çata bilməyəcək insanlar onu mənfi, ona mənfi rəy söyləyəndə onlar rahatlanırlarmı? Mənə çox maraqlıdır. İnsan özü bilir ki, mən ondan zəifəm. Mən ondan zəif ifaçıyam, mən ondan az tutarlıyam, mən ondan daha az maraqlıyam. Bugün indi Murad Tünzalə Qayvanın vəkili obrazında çıxış edir. Elə görünür, Allah bəlamı versin. Nuranın sözlərini bəyənmədin, yoxsa xatunla mı gedir söhbət? Başa düşürəm də, bəzi sənin səsin mənim səsimlə güclü ola bilər. İnsan özünü çox üstün görür hər kəsdən. Yəqin deputat olmağa hazırlaşır. Gecə keçir yuxum, fikir əsiri. Bunun elə bir ki, həyatında bir pagonlu bir adam görürəm. İstəyirəm ki, mən Tünzalini necə görürəmsə, hamı onu elə görsün. Adını çəkdiyin xanımlar da elə görsün. İstanbul, Bakı, Moskva. Tünzalə, şəhərlər mövzusu bilsən mənə doğmadır. Mən də ona görə, o doğmalıqdan və sənin keyfiyyətinə görə bu mahnını nömrə 2-yə edirəm. Son yox artıq, qərarım sanılan çox artıq. Beləsi olmamışdı. Murad Natavanın mahnısını birinci edib, klipini isə daşqalaq etdi. Bu təqdim etdiyin 11 mahnı arasında bugün ən hit mahnı Sevgi bizi yola verdidir. Necə ki, Natan Hərbi bu mahnının videosunu yola verib. Nata, forgive me. Olmaz belə. Natanın yaradıcılığında ən zəif tərəf bilirsiniz mi nədir? Onun klipləri. Mahnı isə qardaş, şübhəm var ki, bu mahnıdan hit mahnı yox idi bugün 11-də. Bax, sən şəxsən sənin. Aparıcı Ruslanı qoy qırağa. Vətəndaş Ruslan danışsın. Mən gecə gündüz bu mahnıya qulaqsam. Bitti də qardaş, nə istəyirsən sən? Sevgi bizi yola verdi, bəxtimizi boda verdi. Yola verdi, hər şey yandırıb oda verdi. Murad Arif xatundan intiqam aldı. Bu xanımı hit paraddan kənarlaşdırdı. Xatun xanım. Bəli. Ondan gedir də söhbət. Ya, adını niyə çəkmirsən? Bu? Xatundan gedir söhbət, əlbəttə. Görürsün şəkildən. Mənəm o, xatundur da. İnsanlara əgər Murad Arifdən reaksiya lazımdırsa, buyursunlar reaksiya. Yəni, bu mahnı hit deyil, bu mahnı stil deyil, bu mahnı glamur deyil, bu mahnı zövqlü deyil, bu mahnı maraqlı deyil. Belə bir potensial görmürəm mən bu nəğmədə və ona görə də hesab edirəm ki, bu mahnı hit paraddan çıxmalıdır. Bu indi intiqam idi, belə deyək, hit paradda çıxmalıdır. Bu, insanlar bunu istəyir yəni, insanlar bunu istəyir. Onların münasibəti bir telefondakı şəklin qurbanı oldu. Xatun Muradı mədəniyyətsiz adlandırdı. Arif isə həmkarını ucuz reklama qaçdığını bəyan etdi. Mən telefonumda ona bir şəkil göstərdim. O aldı mənim əlimdən telefonumu və girdi mənim şəxsi şəkillərimin içinə. Və mən bunu ona yaraşdırmadım. Ona görə də ondan sonra bildim ki, göründüyü kimi deyil. Bu mənim əlimdən belə al, bir başda belə-belə şəkillərimə, mənim şəxsi şəkillərimə. Və ondan, o əslində mənim xətrimə deyil. Gələn gedəndən danışır, ha ona bax, buna bax deyib gülürük. Çıxarıb telefondan şəkillərimi göstərirsən mənə. Mənfi 4 görürəm, nə imaj kimi verir, baxsınlar. Alıram telefonu, dost yana, ərk yana, alıram telefonu əlimdən belə-belə eləyirəm. Və bir də görüm ki, insan ətrafdakıların diqqətini cəlb eləmək istəyir. Bir reaksiya göstərdi mənə.
Şokda oldum. Uğraşamam. Mədəniyyətdən gedir söhbət. Səhv etdim, üzr istədim. Hə, bir bəyəfəndi üzr istədi və qarşılığında bilmirəm onu qəbul etdi, yoxsa yox. Ruslan, ondan iki ay sonra məclisdə görüşdük. Ay, məclislərdə rastlaşmıram bunlar. Getdiyim nə xeyirdə, şəhərdə onları nə görürəm, nə də rastıma çıxırlar. Yəni, milçəkdən fil edib, o fili onlara, Ruslanın qabağına çıxartmağa nə hacət var, nə ehtiyac var. Və belə başa düşdüm ki, şov biznesimizdə bəzi personajlar üçün bu artıq PR-ın formasıdır. Murad xatundan tutmuş onu müğənni kimi qəbul etməyən bütün həmkarlarına qarşı çıxdı. Hitmaker Arif bu sevdasından əl çəkmədi. Dünən nə etməsin? Görməyin, yaxşı bəstəkardır, amma müğənni kimi etməsin. Və Murad Arif də gözəl bəstəkardır, müğənni kimi onu qəbul eləmirəm, eləməyəcəm də. Etməsin, yəni etməsin. Bir tək xatun yox, bax, adını çəkdiklərimiz, çəkmədiklərimiz A-dan Z-yə düzülsünlər və hamısı xordan desə, biz səni qəbul etmirik. Onsu da fikrindən dönən deyilsənə, oxuyacam. Özümü bilirəm, özümü tanıyıram, qiymətimi də bilirəm. Xatun isə hit paradı tərk edir. Üstündə də su içdik. Bu da Murad Arif'in gözüyle olan hit paradın sıralanması.